Artıq prezident seçkilərlə bağlı qərar verilib və növbədən kənar seçkilər başlayacaq. Sizcə bu qərarı verməklə hakimiyyət hansı məqsədlərinə çatmaq üçün etdi bu qərarı? Təşəkkürlər. Birincisi, məsələ bundan ibarət ki, biz Gələcək Azərbaycan Partiyası olaraq hesab edirik ki, vaxtından əvvəl prezident seçkilərinin elan edilməsinə normalda, yəni bugünkü Azərbaycandan baxdıqda heç bir əsas yox idi, heç bir gərək yox idi. Amma təbii ki, bu qərar qəbul olunubdur. Biz hesab edirik ki, hakimiyyət üçün qarşıdakı aylarda çox ciddi bizim bilmədiyimiz hansısa təhdidlər mövcuddur. Yəni, bu Azərbaycana olan təhdidlər deyil. Görürsənir ki, Azərbaycana olan təhdidlər olsaydı, Azərbaycan hakimiyyəti bu qədər rahatsız olmazdı. Məhz bunların hakimiyyətinə qarşı ola biləcək təhdidlərdir. Versiyalar çoxdur. Bizim də öz versiyalarımız var. Amma biz hesab edirik ki, birincisi, bu sərəncam, yəni növbədən kənar prezident seçkilərinin elanını biz tam qanuni hesab etmirik. Yəni qanunsuz hesab edirik. Niyə görə? Bu sərəncam oradan qaynaqlanır ki, 2016-cı ilin sentyabr ayında keçirilmiş məlum referendum ölkə başçısına, prezidentə növbədən kənar prezident seçkiləri çağırmaq, növbədən kənar parlament seçkiləri çağırmaq, yəni parlamenti buraxmaq və s. bu kimi səlahiyyətlər verir. Amma qanunun geriyə oxunuşu yoxdur. Yəni ki, 2016-cı ildə qəbul olmuş dəyişikliklər, referendum dəyişiklikləri 2018-ci ildə seçiləcək prezidentə şamil oluna bilərdi. Yəni, çünki Azərbaycan Respublikasının prezidenti 2013-cü ildə prezident seçildikdə hansı konstitusiya ilə seçilibdi? Ötəki, ondan öncəki konstitusiya ilə hansı konstitusiyaya əl qoyub and içibdi? Keçmiş konstitusiya. O, öz görəvini həmin konstitusiyaya bitirməlidir. Əgərlər, bu burada ziddiyyət bundan ibarət ki, əgərlər indiki konstitusiyaya prezidentə şamil olunursa, prezident o konstitusiyanın verdiyi səlahiyyətlərdən istifadə edərək növbədən kənar prezident seçkiləri elan edirsə, demək ki, bu konstitusiya dəyişdi, buna şamil olunur. Buna şamil olunursa, heç 2018-də prezident seçkilərinin keçirilməsinə ehtiyac yoxdur. Yəni, 7 illik prezident statusu da buna şamil olunur. Başa düşürsünüz, ziddiyyət budur. Əgərlərim 7 illik prezidentlik müddəti 2003-cü ildə seçilmiş prezidentə şamil edilmirsə, 2018-də seçilmiş prezidentə şamil olunacaqsa, eyni qayda olaraq da parlamenti buraxmaq, növbədən kənar prezident seçkiləri elan etmək hüququ da şamil edilmir. Yəni, fikrimi izah edə bilirəm biz sizə. Məsələ budur. İkinci tərəfi məsələnin nədir? Biz hesab edirik ki, Azərbaycanı bir, qarşıda çox böyük iqtisadi böhran gözləyir və bu sentyabr, oktyabr, noyabr aylarına təsadüf eləyəcəkdir. Bunun əlamətləri də görsənir. Hamımız bilirik ki, Amerika Birləşmiş Ştatları Rusiya Federasiyasına çox ciddi sanksiyalar tətbiq edir və etməkdə davam edir. Və hamı da bilir ki, Rusiyada yaşayan azərbaycanlıların sayı, ümumi sayı 2 milyondan çoxdur. Və orada yaşayan insanlar hər ay azərbaycandakı ailələrinə, belə deyərdim, pul göndərirlər. Rusiya iqtisadiyyatı zəiflədikdə, Rusiya iqtisadiyyatı bu məlum sanksiyalar fonunda zədələndikdə, Azərbaycandan yaşayan, Rusiyada yaşayan azərbaycanlı ailələr öz ailələrinə Azərbaycana pul göndərməkdə problem olacaqlar. Nəticədə, məsəl üçün, təxmini hesablamalara görə ay ərzində Rusiya Federasiyasında yaşayan ailələrin Azərbaycandakı ailələrə, Rusiya Federasiyasında yaşayan kişilərin, işləyən qüvvələrin Azərbaycandakı ailələrinə göndərdikləri ümumi pulun təxmini ölçü vahidi $600 milyon. Bu da ilə $7 milyard, $200 milyon yaxın pul edir. Yəni, Rusiyaya tətbiq olunan sanksiya Azərbaycan iqtisadiyyatına da çox böyük təsir göstərmiş olacaqdır. Yəni, ölkəyə Rusiyadan gələn pulları bir qədər zəifləyəcək və bir qədər azalacaqdır. Böyük, 50-60% azalacaqdır. Bu, məsələnin bir tərəfi. Məsələnin ikinci tərəfinə gəldikdə, hakimiyyət daxili ziddiyyətlər də var, bu görsənir. Hakimiyyət daxilində hətta elə institutlar artıq mövcuddur ki, bir-birinə alternativdir, bir-birinə eyni zamanda paralellik təşkil edən qurumlardır. Eyni işi görür, amma iki dənə fərqli qurum. Məsəl üçün, prezidentin gənclərlə iş üzrə təyin etdiyi şəxs Azad Rəhimovdur, amma vice-prezidentin də gənclərlə iş üzrə köməkçisi var. Məsəl üçün, və s. bu misalları uzatmaq olar, onlarla misal çəkmək olar. Yəni, eyni işi görən iki fərqli qurumlar var. Nazirlər Kabinetinin eyni işi görür. Nazirlər Kabinetində paralel olaraq vice-prezidentlik administrasiyasında da belə deyərdim, eyni qurumlar yaranıb. Yəni, hakimiyyət daxilində ziddiyyətlər var.
Mən belə deyərdim, köhnə komanda ilə hakimiyyət daxilində formalaşmış yeni komanda arasında çox böyük rəqabət var və bu rəqabətin 6 ay sonra daha da dərinləşməsi, kəskinləşməsi və belə deyərdim, hakimiyyət daxilində ciddi ziddiyyətlər yaradacağı biz belə hesab edirik ki, olacaqdır. Yəni, belə deyək də, bir növ Azərbaycan hakimiyyətini növbədən kənar prezident seçkilərinə getməyə bir iqtisadi amil, iki öz daxilində olan təhlükə. Komanda daxili intriqalar vadar edibdir. Yəni, mən təxmini bizim mövqeyimizi yəni, belə ifadə edərdim. Təbii ki, amma düşünmürəm ki, hakimiyyət əsaslı fikirləşir ki, bu yoldan öz ömrünü uzada biləcək, bu yoldan müəyyən Azərbaycanda demokratikləşmə prosesinə belə deyərdim, axsada biləcək, dayandıra biləcək, mən belə düşünmürəm. Sadəcə, özləri özlərini aldadırlar. Yəni, olacağa çarə yoxdur. Azərbaycan xalqının sadəcə demokratik seçki yolu da hakimiyyəti dəyişmək imkanlarını bir qədər uzadırlar. Bir qədər, belə deyərdim də, xalqımızın, millətimizin ömründən bir qədər də uğurlamaq istəyirlər. Amma təbii ki, Azərbaycan xalqı iradəli xalqdır, öz sözünü deyəcək. Və mən əminəm ki, Azərbaycanda növbədən kənar prezident seçkiləri qarşıdakı müddətdə çox olacaqdır. Milli Şura və AXCP artıq qərarını verdi, seçkilər boykot olunacaq və dinç aksiyalar. Sizin partiyanın doğumuna bağlı planları necədir və aksiyalar olacaqsa siz də onlara qoşulacaqsınızmı? Biz hesab edirik ki, bəli, bugünkü şəraitdə aktiv boykota Azərbaycan Demokratik Qüvvələri getməlidir. Biz mövqeyimizi qətiləşdirmişik. Mövqə hazırdır. Çox yaxın vaxtlarda da, yaxın saatlarda da partiyanın mətbuat xidməti bu mövqeyi tirajlayacaqdır. Biz hesab edirik ki, Azərbaycan Demokratik Qüvvələri sadəcə boykot edirik deyib kənara çəkilməməlidir. Hakimiyyətə seçkinin, daha doğrusu bu seçki şousunu, seçki də deyil, seçki şousudur. Seçki o halda olur ki, tərəflər olur, tərəflər mübarizə aparır, rəqabət olur. Sadəcə seçki adlı bir imitasiyadır. Bu seçki şousunu asan, rahat həyata keçməməsi üçün əlindən gələni etməlidir. Yəni, aktiv boykotu seçməlidir. Təkcə, yəni boykot yox, eyni zamanda aktiv fəaliyyət göstərməlidir. Bu boykot tərəfəsində o proseslərdə də bəli, müxtəlif dinc aksiyalardan istifadə edilməlidir. Gələcək Azərbaycan Partiyası özü də müstəqil, icazəsiz aksiyalar keçirtməyi nəzərdə tutur adiyyatı qurumlar qarşısında. Milli Şuranın mövqeyini mən şəxsən öz adımı alqışlayıram və hesab edirəm ki, nəinki Milli Şura, Azərbaycanın demokratik düşərgəsində təmsil olunan bütün demokratik qüvvələr vahid cəbhədə birləşərək vahid formada, vahid komandalında seçkini boykot etməlidir və vahid halda da bir sənəd ortaya qoymalıdır. Orada bütün prezidentliyə iddiasını ortaya qoymuş şəxslər müxalifətdən və seçkidə iştirak etməkdən sonraki mövcud şəraitdən səbəbindən, mövcud yaranmış yeni variantlar səbəbindən iştirak etməyən namizədlər, siyasi partiyalar, İctimai-siyasi xadimlər, ümumən, belə qısa desək, Azərbaycan Demokratik Düşərgəsi adına vahid sənəd hazırlanmalıdır. Vahid sənədə hər bir siyasi iddiası olan, amma seçkidə aktiv boykot mövqeyində dayanan şəxslər imza atmalıdır. Və bu sənəd həm Amerika Birləşmiş Ştatlarında insan haqlarını qoruyan müxtəlif beynəlxalq təşkilatlara, eyni zamanda Amerika Konqresində, Amerika Dövlət Departamentində, həmçinin Avropa İttifaqına və digər Azərbaycanın öhdəliyi olan beynəlxalq qurumlara çatdırılmalıdır. Çatdırılmalıdır ki, ona görə çatdırılmalıdır ki, belə deyərdim, dünya ictimai aləm, dünya ictimaiyyəti Azərbaycandakı mövcud şəraiti lap dəqiq bilsin və burada Azərbaycan demokratik qüvvələrinin vahid mövqeydən çıxış etdiyini nəzərə alaraq, vahid sənəd olduğunu nəzərə alaraq 2018-ci ilin 11 aprelində təyin edilmiş prezident seçkilərinin legitimliyini tanımasın. Biz bərbaşdan Gələcək Azərbaycan Partiyası olaraq 2018-ci ilin 11 aprelində keçiriləcək prezident seçkilərinin nəticələrini bərbaşdan şübhə altına alırıq və legitimliyini tanımayacağımızı bəyan edirik. Bu bir mənalıdır, qətidir, partiyanın vaz keçilməz fikridir.